İmam Sadiq əleyhissalamın bir hədisi var. Ağır hədis olsa da qoyuncaca vermən deyimdirəm bunu. <coughs> i̇mam sözü deyirəm, öz sözümü demirəm. İmam buyurur: "Sizin möminlərinizlə munafiqləriniz bir-birindən ayrılmasa, İmam zuhur eləməyəcək." Yəni həqiqi iman ehliylə içiylə çölü bir olmayan zahirdə iman ehli cərəy bir-birindən ayrılsın. İmtahanlar qeybət dövründə iman ehliylə munafiqləri bir-birindən ayıracaqlar. İmtahanlar gəldikcə bəlli olacaq bunun imanı var imiş, bu birsində iman yox imiş zahirə imanla dolub içsi imansız olan insan bu da münafıqliyin bir növüdür iman murur bular gərə bir-birindən ayrılsın yoxsa imam zuhur eləməyəcək bəzən bəzi hadisələri görüb insan pis olur çünki niyə bu hadisələr baş verdi heç ki belə oldu amma sonra baxırsan ki yox elə zuhurdan qabaq gərək idi ki bu hadisələr baş versin Gərək ümumun zohurundan qaba bu imtahanlar baş versin. Gərək möminlə münafıq bir-birindən ayrılsın.